Hoş xeyir olsun değerli izleyicilerimiz. Hoş gördük sizleri. Albal'dayıq. Albal'da Nihat Marketə tam ve yola yaxın bir ərazidə 3 sot torpaq sahəsinin üzərində gözəl belə bir həyət evini çıxıb satışa. 3 otaq, bir mətbəx, bir sanuzəldən ibarət. Ev hardasa olar 110 kvadrat var. İnşallah həyətin təqdimatını eləyək. Qeyd etdiyimiz kimi yeri də yaxşıdır, havası da yaxşı, həm də marşruta yaxındır. Sənəd bələdiyyə və kommunallar var. Və həyətdə əlavə sanuzeli var. İnşallah evin təqdimatını edirik, həyətin təqdimatını, evin içərisinin təqdimatını sizə təqdim edəcək və kombisi də evin içərisində hazır vəziyyətdə vardır. İnşallah evin qabağını göstərək, işıqlandırma sağ və sol hissə və evin qabağında vardır və giriş hissəsini sizlərə göstərəcək inşallah. Və giriş hissəsini zəhmət olmasa göstərən izləyicilərimiz izləsinlər. Giriş hissəsini sizlərə göstəririk. Həyətdə sol tərəfdə sanuzeli var. Gəlin bura zəhmət olmasa buradan göstərək izləyicilərimiz. Və gəlin bu tərəfdə hissəni də göstərək. Bax buradan da belə bir yer evin hissəsinə və keçid edirik bu hissəyə. Hissənin daxil olacaq. Keçək otaqları təqdim edək. Belə bir burada gözəl bir səliqəli zalı var. Onu göstərək inşallah. Zal hissəsini sizlərə təqdim edək. Zaldan sonra 2 otaqlarımız var. 2 otaqlardır, normal otaqlardır. Yəni kiçik otaqlardır. Otaqlar göstərək inşallah. Hər otağın da boyu ayrıdır. Salon və 2 yataq şeyləri. Və gəlin bu hissəni təqdim edək zəhmət olmasa. Bu hissəsini təqdim edək. Və sanuzel hissəsini də göstərək. Mətbəxini də təqdim edək. Mətbəxini də göstərək sizə və səliqəli belə bir mətbəx var. Və sanuzel hissəsini göstərək. Sanuzelləri ayrı-ayrı olurlar. Sanuzelləri təqdim edək. Zəhmət olmasa. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Albalda Vişnovkada Nihat Marketə yaxın və tam yola yaxın bir ərazidə 3 sot torpaq sahəsinin üzərində inşa edilib. 110 kvadratı qeyd etdiyimiz kimi 1 zal, 2 yataq, bir mətbəx, bir sanuzeldən ibarət sənəd bələdiyyə kommunallar var və qiymət 87.000 manatdır. Reallıq olarsa hesabı tərəfindən endirilib olunacaq. Səhifəmizi izlədiyiniz üçün aşağıdan bakın, müşahidələr rəhbərliyi sizlərə dərin təşəkkür edirəm.